Birləşmiş Millətlər Təşkilatı dayanıqlı inkişafı bu cür izah edir. Gələcək nəsillərin öz ehtiyaclarını ödəməsinə təhlükə yaratmadan bugünkü nəslin öz ehtiyaclarını ödəyə bilməsidir. Hazırki vəziyyət kifayət qədər kritikdir. Nəinki gələcək nəsil, hətta indiki nəsil öz ehtiyaclarını ödəməsi baxımından, iqlim dəyişikliyi baxımından, resursların tükənməsi baxımından, kirlənmə baxımından kifayət qədər ciddi problemlərlə üz-üzədir. Qlobal karbon emissiyalarının 65-70%-ni gündəlik istifadə olunan məhsullar təşkil edir. Qablaşdırılmış qida, geyim, təmizlik vasitələri, kosmetik vasitələr, uşaq oyuncaqları və digər vasitələr, məhsullar bura daxildir. Və məhz bu səbəbdən fərdlər olaraq və istehlakçılar olaraq bizim bu prosesdə kifayət qədər məlumatlı olmağımız mühüm rol oynayır. İstehlakçıların bu prosesdə rolu deyəndə söhbət nədən gedir? Bunu izah eləsək, ilk öncə verdiyimiz qərarlarla bağlı, yəni gündəlik alış-veriş qərarları olsun, seçdiyimiz şirkətlər olsun, o istehsal prosesləri ilə bağlı məlumatlı olmağımız və ümumiyyətlə bir fərd olaraq bizim ətraf mühitə təsirimizi dərk eləmək, bunu müəyyən eləmək burada kifayət qədər vacib rol oynayır. Biz bugün fərdlər olaraq, istehlakçılar olaraq düzgün qərarlar vermiriksə, həm resursların istifadəsi ilə bağlı, həm bizim ətraf mühitə, çevrəyə təsirimizlə bağlı, o zaman həm öz resurslarımızı, öz ehtiyaclarımızı, həm də gələcək nəslin resurslarını və onların gələcəyini təhlükə altına atmış oluruq.